Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Web saytında göstərildiyi kimi qeyri-adi məhsulun qiyməti 120 min rubldan 1 milyon dollara qədər dəyişir. Blend azı istinadən xəbər verir ki, Bakirəliyini satmağa qərar verən 35 Novosibirsk sakininin profili First Night xüsusi xidmətində tapılıb. Bu təşəbbüsdə olan Sibir qızlarının yaşı 18 ilə 27 arasında dəyişir. Qızlar hərəcə çıxardıqlar bakirəliklərini müxtəlif cür qiymətləndirirlər. Kimsə təvazökarlıq edib 120 min rubl istəyir. Digərlərinin xırda miqdarla işi yoxdur, 350 min dollar və hətta 1 milyon dollar qiymət qoyanlar da var. Məlumata görə ilk elanlar bir ildən çox əvvəl xidmətdə görünüb. Qızların bəziləri özlərini təmin etmək və ailəyə kömək göstərmək üçün bakirəliklərini satmağa qərar verirlər. Biri eyni zamanda varlı bir tərəfdaş tapmağa çalışır, düşünür ki, bunun hesabına gələcəkdə yaşamaq mümkün olacaq. Maraqlıdır ki, bakirəliklərini hərraca çıxaranların əksəriyyəti tələbələrdir. Hərracda müxtəlif ölkələrin vətəndaşları da iştirak edir. Rusiyadan isə anketdə 1000 nəfər var. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.